Vaxtdan da biz də konsert çağırırdıq. O zaman demək olar ki 1000 nəfər, 500 nəfər, 2000 nəfər, hətta belə İsveçdə mən şəhər-şəhər konsertləri apardım, gəlirdilər. Sonra bayraq məsələsi gələndə, Azərbaycan Dövlət İqtisadi Cumhuriyyətinin varlığı ortaya çıxanda parçalanma başladı. Və yaxud İrancı qrupların demək olar ki orada mənaqəy təmin olmayanda parçalanma başladı. Hələ səni qərar başqa. Və gördü ki, insanlar aralarında çatışmaması çatışmalar başladı. Amma zaman keçdikcə Azərbaycan Cumhuriyyəti dövlətinin demək olar ki bu varlığı yapılandırıldıca Azərbaycanın güneyində insanlarımız yeni intifadə dövrü başlanıb və milli siyasi şuurun güclənməsi bir tərəfdən. Siz bilirsizsə ki, adını çəkməsəm olmaz. Hətta 1995-ci ildə Mahəmməd Əli bəy Çeyrəgandan məzəə getmək məsələsi var idi. Orda onun onu geri çəkməsi və onun o oylarımızın oğurlanması, yeni demək ki, bir təkan oldu. Avropada insanlarımızın özlərini düşünəndən sonra bu öz bayrağımızın demək ki, altında fəaliyyət etməsi və bir də bir şey var. İrənmətməyən yerlərdə, yerdə, farsların hakim olduğu dövrlərdə, Pəhləvi sülaləsində o kitablarda, o yazılarda ki nə davam edir? Gürcə qarşı, Türkiyəyə qarşı, Türklücə qarşı, hətta Azərbaycan cümhuriyyətinə qarşı pis-pis orada ifadələr var. Gürcülərin fəvəlin kimi, yəni bunlar elə bil ki, Asiyanın düzqarlarından durub gəliblər və farsların haqqlarını anələrlə alıb var və ya onları saldıran məsələsini şişirtmir. Yəni bu söhbətlərin hamısı insanlarımızın arasında çəkişmələyə səbəb olur. Bir də bir şey var. Normaldir insanlar iseylər özləri hətta demək ki, o hal tapdalanmış toplumların da içində olub. İnsanlar çəp bası altında yaşayırlar. O, biraz azadlıq olandan sonra və ya özünü düşündəndən sonra istəyi ki özü olsun o sədərətdə, özü olsun dərnəkdə. Bizim də var İsveçdə. Ammi istəy Azərbaycan Respublikasına gəlsin, qurulda iştirak edəsin, özü orada görülsün, Türkiyəyə gəlsin. Yəni beləncə məsələlər var və bu mərbədə arxasında da Tehran rejiminin birbaşa əli var ki və nə demə, məsələn, siyasət yürütdü. Tehran rejiminin əlindən qaça n adamlar var idi ki, əgər İran adlanan yerə qayıtsaydılar, onlar bir başa asılardı. Və ya o Tehran rejimi yadındadır ki, və neçə il bundan öncədək xaricdə nə qədər terror yapdı, terror yapırdı. Amma sonradan Azərbaycan müstəqil olarcayan, Azərbaycanın cəneyində bu hərəkəti görərkən, dedi, hər kəs qayıdır, gəlsin, gəlsin. Və bu günlərdə çox adam gəlir, əllərində sadiq, gedib gəlirlər, ev yoxdur. Ancaq söhbət vardı ki, burada biz də deyirik ki, bir məsələ var. O məmləcət müstəqil olmalıdır. Bu yer burda yaşayan türklər azad olmalıdırlar, rifah çində yaşamalıdılar, bütün hüquqlara maliç olmalıdırlar. Dünya Azərbaycanlar Konqresinin içində də biz bunu deyirik. Azərbaycan bayrağı varsa, fars bayrağının altına getməməlisən. Azərbaycan dövlətçisi Şeyx Məmməd Qiyabanı demişkən, deyək Azərbaycan demokratiyası Qori Şeyx Məhəmməd qəvanda de, mən demirəm. Kim öldürdü onu? Hacı Mehdi Quruqan Hidayət. Dürgəcdə Təmriz adamı öldürdü. Azərbaycan bürjünü demək olar ki, soyudurma məruz qoydu. Onda bir şərəfli türk özdə bayrağının altında yaşamalı. Əlbəttə, Azərbaycanın günəydə yaşayan insanlarımız yarın əgər bu dardan üstündən o, o qılınc öldürülsə, o xəncər götürülsə, özləri qərar verəcək. Bəlkə də, bəlkə də, nə bilim, mən bir şəxs olaraq deyirəm ki, müstəqil oluq, azad yaşayırıq, özgür yaşayırıq. Öz dövlətimiz olsun. Dövlətli olan millətimiz yaşayır amma yarın bəcə bular istədilərdi, nə bilim, İran adlanan yerdə, bəlkə də bu İran adlanan yerdən olan opozisiyon indi yoxdur. Heç birisində demokratiya şüuru yoxdur. Millətin varlığını qəbul etmirlər. Onlar yanlış tərk ediblər. Bəcə yarın ayrıldılar dedilərkən bir federal hökumət yaradılar. Və millət buna oy verdi. Biz durub qabağında duracaq yox millətincə yox. Siz gəlir, getmirsiniz. Millət oy versə buna, millət azad olar, könülbəttə. Anladılar şey yox. Ona görə farişlər ədəbiyyatımız. Bu dərnəklərdə çəkişmələr o ancaq mənim öz qınadıma görə bizim bu millətimiz doğru tərəfə gedir. Və bu birliklər əlbəttə milli si siyasi şuur olanda, şuur demək inşaf edəndə, edəndə onda demək insanlarımız o birliyə tərəf gedəcəklər və sevimli tərəfə budur. Sevindici, sevindirici tərəfi də budur ki, indi insanlarımız farişdə həpsi durub deyirlər ki, mən türkəm. Məni bəyənmir. Mənim dalınca nə yazırsa yazsın, yazır. Amma deyir, mən Türcəm, mən səndən çox Azərbaycanlıyam. Hətta yeri gələndə deyir ki, səni bəyənmirəm, sən pis adamsan. Eləsən, beləsən, mən istilacıyam. Ona görə də o da elə o yaxşı adamdır. Yəni bu problemlər çözüləcək, amma zorla, güclə, yox, dialoqla. Təşəkkür edirəm. Əgər, <laughs> sağ olun, versən. Azərbaycanda o qədər şəkildə ki, yani bu əsrdə sağlaməsiz. Elan bir konfrans, elə bir təbii yani, bir yanaq, xalis doğrudan doğruya gəlsən bir dəvr oldu Azərbaycanın. Millət o şəkildə ayaqlandı ki, o zaman şəhər mənzərədə elə xalis bir hərəkətlenme yox idi. Bunu bastırdılar. Doğur, yani alternativ dəfətlərimiz yoxluğu önləyici yox. Azərbaycanımızın hüquqları hamısı basdırıldı qanunçularla yoldaşlıq etmişdir. Doğru bir tədris tələbçisi tədris tələbəsi ola bilər, İranlı ola bilər, amma eyni düşüncədə olanların birləşməsi hamımızın tələbidir. Məndə Azərbaycan dövlətinin də de bu təcrübə yolu olacaq. Yəni bütün 35 milyon 935 üzərində hamımızın gözü açıq Mən Azərbaycan dövlətinin xalisə yaşayan azərbaycanlılara dövlət komitəsini yaradın. İndi də sağ məlumatlı qızdılaram. Ümidim budur ki, daha çox belə hərəkətlər olar, daha çox qonaqlar gəlsin, daha çox xamiyəcası qurula azərbaycanlılar arasında və birbaşa-başa aramızda bir öhdəlikləri olar. Keçə bunu nəzəri dünyanın hər tərəfində olan azərbaycanlılar bunu başara bilərmi? Birləşməyi qurdalar. Burada da eyle bir yani sizin gelişiniz sebebi olduğu için bir federasyonlaşmamız, bir birleşmemiz gelirse yani ne ayrı seçkinliğimiz var ki burada biz eyleyip mesela iki üç cemiyeti biz olarak. İstiklalçıları da eyleyelim, Azerbaycancıları da eyleyelim, İrançılarla işin Yani o anki hamıza Azerbaycan derler ama bir derler, onu işçilerle tartışarlar. Yani burada ben ümidim deyelim. Belə ki biz hamımız bu birlik dairələri birlikdə çoxdanışırıq. Bunu ə, ə, qoyaq zaman dövrkəsinə. Zaman öz hər şeyə həll edəcək. Hamı bir yerdə yığmaq mümkün deyil. İş görmək lazımdır. Kim iş görürsə, onun içindən liderlə də yetişəcək. Lider burada axtarmaq lazım deyil. Günə Azərbaycanında özlər liderləri də var, hərəkət də gedir, hər şey qaydasında olacaq. Yəni zorla birləşdirmək mümkün deyil. Bir-birdə Ə, və bu bir də dünya siyasətidir. Azərbaycan da biz müstəqil olandan sonra 120 dədə partiya yaradıqlar. Nə hə 120 partiya olar bir ölkənin içində. Amma zaman keçdikcə onlar tədricə sıradan çıxır, azalır, ə, birləşir və sair. Ona görə də bizi bax birləşdirəcək. Zorla biz gəlib birləşəcəyimizə şey görə birləşməyə bacarırıq. Buyurun. Qollar Əzərxanovun təqdimindən bir cavab verim. Hə. Hər bir insanda milli qürur olmalı bir azərin milliyyətinin qururu. Daxli yoxdur. Mən məsələn Əhməd bəy ilə çalışıram, Həzrəxan xanımla, Səhrəd ilə, Bəşir bəy ilə, başqası ilə. Mən öz yeddi qururumla millətimə xidmət edirəmsə kifayətdir. Başqası da bir dəymə quru bir işdə görər Azərbaycan xeyrinə. O biri başqası da gələ bilər. O məcbur deyil bir çatı arasına gəlsin. Amma belə günlərdə Sevimli şairimiz gəlir. Gəlməsə onda xain sayılır. Əgər məsələn, yarım mənim başıma bir iş gələrsə, bir azəri kimi mənim yanında olmasa onda xain sayılır. Amma ola bilər mən səninlə oturub yeyə bilmirəm. Amma sən evlə şərhdə sənin yerində yanında olmaq mənim borcumdur bir azəri olaraq. Ona görə Tarqı Sabir müəllim demiş yer. Bu yerin tapacaq Həbəc deyillər. Biz siz atalar sözlərini mən həyatımda özümə bir əsaslanma qurmuşam. Deyirsən, axanda əvvəl çöp-çöpü gəlir. Ondan sonra kötüklər gəlir. Əvvəl həmişə Türkiyən Azərbaycan narası şey, sənbət əsrarında Türkiyədən nə qədər fırılma sınaqları vardı. Getdi kart bastırdı, Azərbaycandan soydular. Azərbaycanda Türkü düşmwandığı yarandı ki, bunlar düz Allahçı İndi isə gözəl firmalar, gözəl şirkətlər gəlir. Artıq Türkiyə ustası yarandı. Ona görə aramızda olur. Və Əzər məni çox gözəl dedi. Bəzi adam İrana gedir, gəlir, ortaqa biraz çürümlük salır. Sonra başqa yerə gedir, gəlir, bir şey alır. Amma ürəyimiz, deyinimiz Azərbaycançılıqla, Azərbaycan qüruru ilə gedirsə, hər kəs bir iş görsə, o da Azərbaycanın xeyrinədir. Mən belə düşünürəm. Ben yüz birlik olan, eğer sen bir iş görürsen, sen ben yardımcısı değilim bu başka. Oldu mu? Üçüncü, Hemil Bey. dediler. ben şitem ee, sorulacak. Filmi eee daha planlı. Eee de tekonda kazak diye bir şey. Bu filmden bahsetsen hiç de, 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 de ee, bizim gelen konaklar hazırladığımız Yani Takım bildiğim kadarıyla, ve kurulmuş. O ilk zamanlarda takım yaranan, yani kurulma e, sistemine yani, her, düşman, her ama, bir ama Okul'da hadisesinden, 22 Mart hadisesinden dünyada çok bizim siyasetçilerimiz, Susan Uğraşı önceden çok uzun zaman siyaset konuşuyorlar. Bunların bakışları <laughs> değişik oldu şey. Ben isterdim e, Dakın prensiplerinin içine, Dakın er ehlakının taraflarının her seferinde siz bunu e, düşündüğünüz e, yani ilmiki Azerbaycan'da yaranan dedikcə siyasi ortaqlar. Yəni siz özsə də dəyişikliklər, yəni yeni bir siyasət, yeni bir təfəkkür, yeni düşüncə, öz siyasi fəlsəfə, əməl belə eləmir. O fikra uyğun. İlişis yaxşı sualdır, maraqlı sualdır. Burada ikisi bir-birinə kömək edir. Şübhəsiz təşkilat Ə, millət arasındakı hərəkətin yaranmasına təsir göstərir. Hərəkət də yarananda o təşkilatı gücləndirir. Onları bir-birindən ayırmaq mümkün deyil. Amma şəxsən mənim üçün ə, deyək ki, Xorudda hərəkətdən əvvəl 88-ci ildə Azərbaycanda, Quzey Azərbaycanda milli azadlıq hərəkatı bir nümunə olaraq var olduğu üçün, dan yerdən keçmişəm. Biron yarım hesab meydanına gəlçəndə biz danışırdıq orada və söhbətimizin çox böyük siyasi güneylə bağlı idi. Onda Azərbaycanlılarda milli şuurun səviyyəsi mədəniyyətçi tipindən qat-qat yuxarı idi. Bizəksizə bu illər ərzində biz çox şəhərlərdə geri getmişik. Cüneydə də ərazinin üstündə səhət məktirləri qırlanda onu elə öz-özünə qırılmırdıq, onu qaldırırdıq. Bu mənada güvən edirəm ki, dağın böyük